məlumat vermək istəyirəm. Quba-Xaçmaz iqtisadi rayonunun sahəsi 6,96 min kvadrat kilometrdir. Əhalisi isə 558,7 mindir. Bu 2021-ci ilin məlumatıdır. Tərkibində Xaçmaz rayonu, sonra Quba, Qusar, Şabran, Siyəzən, inzibati rayonları daxildir. Rayonun Xəzər dənizinə birbaşa çıxışı var. Biz bilirik Xaçmazdan, Şabrandan və Siyəzəndən. Və Azərbaycanın Rusiya ilə birləşdirən nəqliyyat kommunikasiya xətləri bu rayondan keçir. Azərbaycanı şimalda qonşumuz olan Rusiyadan birləşdirən avtomobil yolları, boru kəmərləri əsasən bu ərazidən keçir. Buna görə iqtisadi coğrafi mövqeyi daha çox əlverişlidir. Neft, təbii qaz, yanaşist, qum, çınqıl, yanaşist demişdik, Qobustan və İsmaili rayon ərazisində yerləşir. Və ümumiyyətlə gil bu ərazilərdə əsasən təbii sərvətləridir. Meşələr əsasən rayonun cəmi 10-11 faizini örtür. Burada dedik ki, Qalaaltı Mineral Bulağı, Şabranda, Xəzər dəniz sahillərində olan Nabran yalama zonası, yəni istirahət zonası, meşə və qumluq istirahət zonaları bu ərazidə yerləşir. Əsasən tərəvəzçiliyində tumlu meyvəçiliyi, yəni alma, armud, bu kimi meyvələr becərilir, tumlu meyvəçilik. Kənd təsərrüfatı üzrə bu sahələr ixtisaslaşıb. Xaçmaz, Siyəzən və Şabran rayonlarında üzüm, Qusarda kartof, İqtisadıran hər yerində isə taxıl əkilir. Düzən ərazilərdə əsasən sütlük, ətlik, maldarlıq, dağlıq ərazilərdə isə qoyunçuluq, yəni yüksək dağlıq ərazilərdə qoyunçuluq əsas mərkəzləridir. Siyəzəndə, Xaçmazda və Qubada quşçuluq kompleksləri vardır. Siyəzən, Xaçmaz və Qubada. Meyvə tərəvəz konservləri istehsalı da Xaçmazla Qubada var. Xalça toxuma Quba Qusar rayonları ərazisində və Xaçmazda yerləşir. Xaçmazda taxıl, Qubada süd məhsulları emalı, Siyəzəndə neft və təbii qaz hasilatı, Xaçmazda və Qubada modul tipli istilik elektrik stansiyası, yəni kiçik tipli tikilən modul tipli istilik elektrik stansiyaları vardır. Xaçmaz və Quba şəhərində əsasən bu iqtisadi coğrafi rayonun əsas sənaye şəhərləri adlanır, sənaye mərkəzləridir. Dedik ki, istilik elektrik stansiyası, modul tipli istilik elektrik stansiyası Xaçmazda və Quba rayonlarında yerləşir. Sonra keçirik biz növbəti iqtisadi rayonumuz olan Şəki Zaqatala iqtisadi rayonu. Şəki Zaqatala iqtisadi rayonu əsasən sahəsi 8,84 min kvadrat kilometr olan, əhalisi isə 630,4 min nəfər olan 2021-ci məlumata görə tərkibində Balakən, Qax, Qəbələ, Zaqatala, Oğuz, Şəki, İnzibati rayonu və Respublika tabeli əhəmiyyətli Şəki şəhəri yerləşir. Ümumiyyətlə, Respublika tabeli şəhər deyəndə nə nəzərdə tutulur? Əsasən bütün dövlət orqanlarının, məsələn, belə biz deyə bilərik DİMİN və yaxud da Azər İşığın, Azər Sunun və yaxud da digər dövlət əhəmiyyətli orqanların mərkəzləri bu şəhərlərdə cəmləşir. Digər rayonlarda yoxdur. Məsələn, necə Cənub bölgəsində biz deyirik Lənkərandır, tutaq ki, Lənkərana məsələn bütün işlər olanda məsələn ora gedirik, əhəmiyyəti böyüdür. Burada da məsələn Şəki Zaqatalada yerləşən Şəki ümumiyyətlə Respublika tabeli şəhərdir. Yəni bütün mərkəzlər bu Şəki şəhərində yerləşir. Şəki Zaqatala ümumiyyətlə Böyük Qafqazın cənub yamacında yerləşən və onlar şimalda sərhədlə əsasən Baş Qafqaz silsiləsinin keçməsi qonşu Rusiya ilə əlaqələri çətinlik yaradır. Yəni bu sərhədin dağlıq keçməsi digər ərazi olan Rusiya ilə, yəni qonşumuz olan Rusiya ilə bizim çətinliyimiz olur əlaqə yaratmaq üçün. Bu ərazidə, bu iqtisadi rayonda polimetal filiz yatağı, yəni polimetal filizləri çıxarılır. Filizsay yatağında biz bunu Azərbaycan faydalı qazıntılar mövzusunda keçmişdik. Qum, çınqıl, gil, gips və meşə ehtiyatları təsərrüfatı da təsərrüfat əhəmiyyətli ümumiyyətlə böyükdür bu iqtisadi rayon ərazisində. Əlverişli iqlim şəraiti əsasən mineral bulaqların, meşələrin, həmçinin tarixi memarlıq abidələrinin mühüm ümumiyyətlə rekreasiya turizmi, yəni istirahət turizminə böyük bir ehtiyat var. Yəni əsasən yay ayları daha çox gəzməyə gedirlər burada istirahət üçün.
bu regiona, bu iqtisadi rayona üz tuturlar ümumiyyətlə insanlar. İqtisadi rayon yüngül və qida sənaye sahələri daha yaxşı inkişaf edib. Burada qida sənaye müəssisələrindən meyvə tərəvəz konservasını, şirniyat, şərab, tütün, fındıq, çay, ət, süd məhsulları istehsal olunur. Qəbələdə konserva kombinatı fəaliyyət göstərir Qəbələ şəhərində. Şəkidə modul tipli istilik elektrik stansiyası işləyir. Yüngül sənaye Şəki İpək kombinatı ilə təmsil olunur. Burada ipək parçalar, pərdələr, kəlayaqlar, yaylıqlar toxunur. Şəki ümumiyyətlə İqtisadi rayonun Şəki mərkəzində, Şəkidə. İqtisadi rayonda əsasən tütünçülük və qeyri-zəkli meyvəçilik. Taxıl, qeyri-zəkli də əsasən belə deyək də qoz, fındıq, yəni kiləsi olan, qeyri-zəki olan meyvəçiliyidir. Taxıl, xüsusən də yazlıq taxıl becərilir. Çünki yazlıq taxıl əsasən dedik, payızlıq taxıl var, bir də yazlıq taxıl var. Payızlıq taxılda əsasən suvarma şəraitində istifadə olunur. Yazlıq taxıl isə əsasən dəmiyə şəraitində, yəni heç bir suvarma tələb etmir, sadəcə sən gedib əkirsən, Allah Taala sənə bunu bərəkətini verir. Burada həmçinin çayçılıq, göyçülük, çəltikçilik sahələri də vardır. Maldarlıq və baramaçılıq kimi də heyvandarlıq sahəli əhəmiyyəti böyükdür. Camışlar saxlanılır bu iqtisadi rayonunda. Mərkəzi Aranlı bir də Şəki Zaqatalalı. Qoyunçuluq da inkişaf etmişdir. Həm yay otlağı var, Qanaxəri çayda, həm quş otlağı var Qanaxəri çayda, həm yay otlağı var yüksək dağlıq hissələrdə. Yevlax-Balakən dəmir avtomobil yolları iqtisadi rayon ərazisi ilə əlaqələndirir. Biz dedik, Yevlaxdan Balakənə çəkilən və Şəki şəhəri iqtisadi rayon əsasən sənaye və elm və mədəniyyət mərkəzi kimi hesab olunur. Sonra biz keçirik Dağlıq Şirvan iqtisadi rayonu. Dağlıq Şirvan iqtisadi rayonu əsasən Dağlıq Şirvan sahəsi 6,10 13 min kvadrat kilometrdir. Əhalisinin sayı 324 tam onda 8 min nəfərdir. Tərkibində Şamaxı, İsmayıllı, Ağsu və Qobustan inzibati rayonları daxildir. Dağlıq Şirvan Böyük Qafqazın cənub-şərq ətəklərində yerləşir. Burada da biz Dağlıq Şirvanı göstərsək, burada bu ərazini biz göstərmiş olarıq. Dağlıq Şirvan ərazisi bax bu. Bu Dağlıq Şirvan ərazisidir. Burada da adlar da qeyd olunub. Dağlıq Şirvan ərazisi biz əsasən dedik Böyük Qafqazın cənub şərq ətəklərində yerləşir və onun ərazisində əsasən düzən ərazilərdə Şirvan düzün o düzü düşür bir hissəsi Dağlıq Şirvanın. İqtisadi rayon iqtisadi coğrafi mövqe baxımından az əlverişlidir. Yəni dağlıq bir hissəsi dağlıq ərazisindən keçdiyinə görə bu ərazidə daha çox əlverişsiz avtomobil yollar və digər yollarla bərabər qış ayları çətinlik yaranır. Burada belə deyək istifadəsində çətinlik yaranır. Sürüşmə olur, çökmə baş verir və yaxud da toqquşmazlıq və digər buz bağlama prosesləri burada olur. İqtisadi rayon ərazisində yanar şis, tikinti materialları biz Qobustan İsmayıllı rayon ərazisində deyik yanar şisti, mineral sular, iqlim ehtiyatları, yaxşı meşə ehtiyatları var bu iqtisadi rayon ərazisində. Əsas bu sərvətlərin bunlardır. Sonra biz deyəcəyik iqtisadi rayon ərazisində təsərrüfatında üzümçülük, taxılçılıq, heyvandarlıq məhsulları istehsal olunur, üzümçülüyə görə fərqlənir. Onları emal edən sənaye sahələrində inkişafına görə fərqlənir. İsmayıllı Şamaxıda yazlıq taxıl, üzüm Ağsu'da pambıq əkilir. Bir dənə Ağsu şəhərində, Ağsu'da ümumiyyətlə, Ağsu rayonunda düzən ərazidə yerləşdiyinə görə bu iqtisadi rayonun əsasən pambıq əkilir. İsmayıllı və Şamaxıda həm taxıl əkilir, həm üzüm əkilir. Əhali yerli tələbatı ödəmək üçün bostan tərəvəz məhsulları da əkilir bu ərazidə. Məsələn, kartof, Şamaxıda kartof, meyvə yetişdirilir. Arı saxlanılır burada, barama yetişdirilməsi üçün. Bu üzümün ilkin emalı və şərab zavodları da Şamaxıda, Ağsuda və İsmayıllı rayon ərazisində fəaliyyət göstərir. Qədim sənətkarlıq sahəsi kimi Şamaxıda da xalça və Şamaxı İsmayıllıda Basqal zonası olan ipək yaylıqları, kəlağaylar toxunur. Lahıcda mis qablar hazırlanır Lahıcda. Bakı, Şamaxı, İsmayıllı, Balakən avtomobil yolunun əhəmiyyəti bu ərazi için böyüdür. Bakı Şamaxı, İsmaili Balakən avtomobil yolu və Şamaxı Dağlıq Şirvanın əsas iqtisadi və sosial mədəni mərkəzidir Şamaxı şəhəri. Sonra gəldik biz digər iqtisadi rayonumuz olan Gəncə Daşkəsən.
Gəncə daş kəsən əsasən iki ölkə ilə sərhəddə yerləşir, amma burada da adı qeyd olunub, yəqin ki, görürsünüz Gəncə daş kəsəni. Gəncə daş kəsən iqtisadi rayonunun sahəsi 5,27 min kvadrat kilometrdir. Əhalinin sayı 611 min nəfərdir. Tərkibində dövlət əhəmiyyətli respublika tabeli Gəncə və Naftalan şəhərləri, daş kəsən, Goranboy, Samux, Göygöl və bu inzibati rayonlar daxildir. Gəncə Daşkəsən iqtisadi rayonu ölkənin qərbində yerləşdiyinə, qərb hissəsində yerləşdiyinə görə həm Gürcüstanla və sərhəddə yerləşir, həm də Qaradəniz sahilləri birləşdirən nəqliyyat xəttinin üzərində yerləşir. Yəni Bakı-Tiflis, dəmir yolu, ondan sonra Bakı-Tiflis-Qars dəmir yolu, Bakı-Tiflis avtomobil yolu bu ərazidən keçirib. Bu baxımından əsasən iqtisadi coğrafi mövqeyi əlverişlidir. İqtisadi potensialına görə Gəncə Daşkəsən ölkənin digər regionlarından seçilən regionlardan biridir.